Cəfədən sevindirici xəbərlər gəlməyə davam edir. Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəisi Vaqif Tərgahlanın verdiyi son məlumatlara görə düşmənin Urağan yaylı matəç sistemi məhv edilib. Eyni zamanda Azərbaycan ordusunun atəş sərbələri nəticəsində Ermənistan Silahlı Qüvvələrinin işğalı altında olan Xocavənd rayonu ərazisində yerləşdirilən 3-cü Martuni motor atıcı alayı darmadağın edilib. Hücumlar nəticəsində Ermənistan ordusunun polkovniki də məhv edilib. Azərbaycan ordusunun cəza tədbirləri nəticəsində müvəqqəti işğal altında olan Cəbrayıl rayonu istiqamətində yerləşdirilən Ermənistan ordusunun 18-ci motor atıcı diviziyasının artilleriya rəisi polkovnik Karen Babayan məhv edilib deyə vaqe tərgahlı açıqlamasında bildirib.